2 iyul Azərbaycanda polis günü qeyd olunur. 106 yaşlarını qeyd edirlər Azərbaycan polisi. Amma mən onlara Azərbaycan polisi deməzdim. Əliyevlərin, Paşayevlərin polisi, ailə hakimiyyətinin polisi, polis olub əvvəllər. İndi polisdə işləmək uğraşlıq, qəhbəli, şərəfsizlik deməkdir. 99%-ına aiddir. 1% çıxmaq şərti ilə ola ya olmaya. Abşakov və mən də bütün polislərə belə bir söhüş qoyuram. Rüşvət alan, narkotik satdıran, haqqı deyən insanları döyüb polisə aparan, şər atan polislərin hamısının arvadı, anası, qızları, gəlinləri qəhbədir. Başda naziriniz Vilayət Eyvazov olmaqla və polisə nəzarət eləyən qəhbənin malası Fuad Ələsgərov olmaqla. Necədir? Bəyənin, paylaşın, namuslu, qeyrətli polisləri təbrik edirəm. Əgər varsa, əvvəllər olub, əvvəllər də kişilər çox olub, indi haqqı deməyə qorxanlar 99%-dir. Təəssüflər olsun. Tak şu, bəyənin, paylaşın.